dünənki günlərdə müşahidələr nəticəsində belə qərara gəliblər ki, hansı ki onlar 7,14 bal yox. Dünən müzakirələrdə deyirdilər ki, 11 bal qədər zəlzələ baş verir. Yəni nəticəsi göz qarşısındadır. Zəlzələ baş verdikdə ilk öncə nə etmək lazımdır? Hansı ki bax məktəb şəraitində siz dərs müddəti gedir. İlk dəfə birinci titrəmə baş verdikdə nəyi etmək lazımdır? Bir neçə vaxt bundan qabaq mən sizə məlumat vermişdim. Deməli, binada ən güclü hissələr haralardır? Kim deyək? Qapının dəliyi yadınızda saxlayın. Otaqda yerləşən 4 künc var. Ən tutumlu binanın saxlanan yerləri hansılardır? Otaqda gördüyünüz 4 künc hissə. Birinci növbədə bacardıqca həmin yerlərdən istifadə etmək lazımdır. İlk öncə, bizim bu məktəbimizin neçə təxliyə yeri var? Yəni, zəlzələ baş verdikdə haradan qaça bilərsiniz, ərazini tərk edə bilərsiniz? Bir, bu hissədən çıxışda. İki, iqtidailər tərəfdən çıxışda. Üç, aktsalı, yadınızda saxlayın. Dörd, bizim yeməkxana büfet dediyimiz yer. Beş, zalımız, idman zalı. Altı haradı? Əsas. Altı əsas. 7 və sonda arxadakı yer. Birinci növbədə nə etmək lazımdır? Ərazini tərk etdikdən sonra binanın hündürlüyü qədər olan ərazidən uzaqlaşmaq lazımdır. Yəni 5 mərtəbə bina nəzərdə tutulur ki, 18 mərtəbədirsə, binanı tərk etdikdən sonra ən azı binadan bir 25-30 metr aralıqda dayanmaq lazımdır ki, birdən əgər bəli bina aşmış olsa belə, sənə müəyyən qədər zərər dəyilir. Üst mərtəbədə yaşayanlar böyük bir binadır, 9 mərtəbəli, 10 mərtəbəli, 14 mərtəbəli binada yaşayan sakinlər isə bacardıqca bizim o liftdən istifadə etməlidir. Deməli, necə olmalıdır? Əgər zəlzələ baş verdikdə, yuxarı mərtəbədə yaşayanlar binanın üst qatına, mən səbəbini sonra deyəcəm üçün. Aşağı mərtəbədə yaşayanlar isə belə deyil, pləkənlərlə qaçmalıdır, ərazini tərk etməlidir. Orta mərtəbədə yaşayanlara tövsiyə olmuyor ki, liftdən istifadə etsinlər. Çünki hər hansısa bir qısa qapanma baş verdikdə, məlumat üçün bildiyimiz ki, bu liftlər hamısı nə işləyir? Elektriklə işləyir. Elektriklə işlədikdə həmin o tüneldə sıxılıb qalmaqdansa, pləkənlərlə hansısa bir dolayı yolla ərazini tərk etmək daha məsləhətdir. Sual verə bilərsiniz ki, üst mərtəbəyə niyə görə çıxırlar? Yəni, yuxarıda yaşayanlar. Hansı ki, bu yaxınlarda gördüyümüz bu Türkiyədəki zəlzələ nəticəsində görürsünüz ki, binalar necə çökür. Yəni, üst mərtəbəyə çıxmaq, yəni damın üst qatına çıxmaq, mən demirəm ki, orada sağ qalmaq şansı var. Mən onu demirəm. Allahın işini sağ qala da bilərsiniz. Amma ən azından həmin o dağıntılar altından sizi aylarla, illərlə axtarmaq belə deyək, şansları sıfıra verir. Sən üst qatdasın. Hər hansısa bir sənə zərər də deyidikdə, ən azından özünü müdafiə edə bilərsən də, yəni üst qatdasın, hansısa bir dağıntı altında deyilsin. Siyəzər rayonunda bizim özümüzün hər hansısa bir, belə deyək də, zəlzələ baş verdikdə, fərqi yoxdur, təbii fəlakətlər baş verdikdə, bizim öz daldanacaqlarımız hara sayılır? Zəlzələyə qoyuruq bir kəmara, hər hansısa bir, belə deyək də, müharibə şəraitindəyik. Binaların altında. Bax, binaların altında. Haradadır binaların? Bizim məktəbimizin zirzəmsi var? Var. Yaşadığımız, belə deyək də, bizim bildiyimiz binalar ki var. İndi bəziləri qismən çıxmaq şərtindən, digərlərin altı ne üçün nəzərdə tutulub? Hansı ki, həmin o, belə deyək də, təbii fəlakətlər təbii ki, onun aidiyyəti yoxdur. Müharibə şəraitində olduqda mülki vətəndaşların daldanacaq üçün istifadə etdiyi daldanacaqlar olmalı, sığınacaqlar olmalı. Bizim rayonumuzun Fövqəladə Hallar Nazirinin nümayəndəlikləri var. Sual verirəm. Oğlanlar, var. Harada yerləşir? Yəni, Siyəzən ərazisində yerləşir. Onlarda var xüsusi xilas etmə. Bir də var yangın söndürmə. Fövqəladə Hallar.
İlk növbədə hər hansısa bir belə deyək də hansısa bir təbii fəlakətlə, zəlzələ ilə üzləşdikdə birinci növbədə ora cəlb olunur, istəyir müharibə şəraitində, istəyir zəlzələ şəraitində. Ora cəlb olunur mülkü müdafiə, ondan sonra gəlir fövqəladə hallar nazirliyi, əməkdaşları, yanğın söndürmələr və xüsusi riskli xilas edicilər. Xüsusi riskli xilas edicilər kəsici, doğrayıcı və onların xüsusi təlim keçmiş heyvanlardan istifadə edirlər. Hansı ki, ərazidən həmin o zərərsiz seçmişləri və yaxud da ki, hansısa bir dağıntılar altında yıxılıb qalan adamları xilas etmək üçün həmin o heyvanlardan xüsusi təlim keçmiş itlərdən istifadə edirlər. Bunları biləsək. İlk növbədə fövqəladə hal baş verdikdə hansı qaydalar xəttinə zəng etmək lazımdır? Bildiyiniz kimi fövqəladə hallar nazirliyi qaynar xəttidir. Məlumat versin, o tam ödənişsiz bir qaydadadır. Fövqəladə hallar nazirliyi məlumat verdin və sənin olduğun vəziyyəti ona anladırsın. Mümkün qədər evdə zəlzələ hiss etdikdə ən mühüm əşyalar bazarda sən götürüb çıxmaq lazımdır. Məcbur deyil, tövsiyə olunur. Yəni ev əşyalarını, özünə məxsus olan sənədlərini götürdün çıxdın. Çıxmaq mümkün deyilsə, masa varsa masanın altında gizlənmək lazımdır maksimum dərəcədə. Qapıların, təbii ki, bütün evlərdə qapılar var, qapıların da özünün altında boşluqlar var. O boşluqlar maksimum dərəcədə, yəni bina tikilərində hesablanmış, zəlzələyə hesablanmış dərəcədədir. O hissələrdə durmalıqız məsələlər olur. Kimin bu barədə sual olur? Edib, təbii ki, Martın 1-i mülkü müdafiə günü olacaq. İndi mülkü müdafiə gününə görə biz özümüz hər hansısa bir təlim keçəcəyik. Təlim belə olacaq. Köhnə məktəbin vaxtında görürsünüz, yəni biz həyəcan siqnalı verirdik. Siz onda yəqin ki, bəlkə ikisi siniflərdə oxuyurdunuz. Həyəcan siqnalı verirdik, həyəcan siqnalı altında məktəbi tərk edirdik. Məktəbi tərk etmə qaydaları necədir? Qapıya yaxınlaşanda da belə deyək də, özümüzdən kiçikləri ayaqlayıb keçmək yox, ilk növbədə onları həmin ərazidən qaçırmaq lazımdır. Tək qapılardan yox. Əgər həqiqətən də təbii fəlakət baş verirsə, bizim birinci mərtəbədə yetərincə, yəni bu hərbi otaq olduğuna görə, raşokda olduğuna görə bu yox. Yəni birinci mərtəbədə fikir veririz ki, dövlət əhəmiyyətli binalarda heç bir yerdə raşokda olmur. Yəni qoruyucu bir yer yoxdur. Nə üçün? Hər hansısa bir təxliyə olarsa, həmin o pəncərələrdən qaçmaq vasitəsi üçün, özünü həmin o ərazidən çıxartmaq vasitəsi üçün istifadə etmək olar. Bizdə də həmin o yerlər yetərincə var. Nəyək ki, biz 7 dənə çıxışdan birinci mərtəbələrin pəncərələrindən normal şəkildə birinci özümüzdən başqa kiçikləri azad etməliyik. Biz orta məktəbdə oxuduğumuz üçün, yəni bizdən kiçiklər var. Hətta burada birinci sinifə gələnlər də var, məktəbə gələn hazırlığa gələnlər də var. İlk növbədə onların təxliyəsini keçirmək lazımdır. Onları keçirdikdən sonra böyük siniflər normal şəkildə ərazi, bayaq dediyim kimi, binanın hündürlüyündən 5-6 metr uzaqlıqda, yəni 10 metrdirsə 15 metr uzaqlıqda həmin ərazidən qaçıb diyanmaq lazımdır. Maksimum dərəcədə durduğumuz yerlər, yəni yerləşdiyimiz yerlər, yaxınlığında yüksək bir gərginliyi elektrik dirəkləri olmasın. Nə bilim, onun yanında təhlükəli bir şey olmasın ki, hər hansısa bir torpaq sürüşməsi baş verdikdə zəlzələ zamanı xəsarət almayasın. Torpaq sürüşməsinin qarşısını almaq üçün vasitələr nələrdir? Bu sual verilmiş. Biz dağlıq ərazidə yaşayırıq, hər hansısa bir torpaq sürüşməsi var. Onun qarşısını almaq üçün hansı vasitələrdən istifadə edirlər? Nədən? Bu bir var. Bu ikinci var. Bu üçüncü var. Keşlik hobisi birinci. Ağac əkmək olar. Ha? Bax, önəmlidir. Əsas növbədə ağac əkilməlidir. Ağacın gövdəsi, kökləri həmin o torpaq qatlarını dərkidir. Hansı ki, torpaq sürüşməsinin qarşısını qismən alır. Torpaq sürüşməsinin qarşısını qismən alır. Çay daşqınları zamanı bəndlərin qorunması üçün hansı ki o torpaq vasitələrdən qum kisələri doldurulur, bəndin səmti mümkün olan qədər dəyişdirilir ki, həmin yaşayış olan ərazilər su altında qalır. Hansı ki, bir neçə il bundan əvvəl biz özümüz də gördük ki, Şirvan zonasında, Kürdaşanda
İndi çürüm səviyyəsi gəlir, dəniz səviyyəsi gəlir, çıxıb düzdür. Çürüm ortalama.